iyul 2024-cü il Böyük Əmli kəndində yerləşən stadionda futbol üzrə Qəbələ Kuboku 8-in final oyunu keçirilib. Finalda Böyük Pirəli və Yenikənd komandaları üz-üzə gəlib. Öncə futbolçular stadiona daxil olub, sonra Azərbaycan Respublikasının dövlət himni səsləndirilib, şəhidlərin xatirəsi bir dəqiqəli sükutla yad olunub. Oyunun start fitindən sonra komandalar arasında gərgin oyun müşahidə olunub. Hər iki komandanın çoxsaylı qol imkanları olsa belə, bu imkandan yararlana bilməyən komandalar fasiləyə qolsuz yollanıb. İkinci hissənin fitindən sonra yenə gərgin oyun davam etməsinə baxmayaraq, 90 dəqiqənin tamamında qapılara qol vurulmayıb. Oyun prinsiplərinə uyğun olaraq oyuna 20 dəqiqə əlavə edilməsinə baxmayaraq, qapılar yenə də toxunulmaz qalıb. Oyun penaltilər seriyası ilə davam edib. Penaltilər seriyasında isə daha güc olan Böyük Pirəli komandası 5-3 hesabı ilə qalib gələrək kuboku başı üzərinə qaldırmağa nail olub. Kuboku təqdim etmədən öncə isə oyunu izləyənlər arasında olan şəhid atalarına söz verilib. Azərbaycanımızın milli qəhrəmanı general-mayor Polad Həşimovun şəhid olduğu və sabahda dəfn olduğu gündür. Hər halda burada olan körpəsindən böyüyünə qədər 4 il bundan olan hadisəni hər kəs xatırlayır. Biz şəhid atası olaraq təşəkkür edirəm. Çox həqiqətən şəhidin adına layiq oynatılır. Allah hər iki komanda oynayan oyuncuları başlıq komanda rəhbərinə Allah can sağlığı versin. Komandalar gözəl nümayiş, oyun nümayiş elədi, təşəkkür edirik və daim belə oyun ilə azərkeşlərin sevindirməsini arzu edirik. İstəyirik bir nəfər tək darda, gendə daim bizə tükənməyən dövlət, sərvət var olasınız, əziz dostlar. Hakimi yad etməyiniz şan-şöhrətdən şərəfdəndir. Adını an etməyiniz şan şöhrətdən şərəfdəndir. Ruhunu şad etməyiniz şan şöhrətdən şərəfdəndir. Sonda isə hər iki komandaya medallar və qalib komandaya kubok təqdim olunub. Qalib qardaş, sən də çox sağ ol, var olun. 120 dəqiqə komandaların qapılarını qolunsuz qapılarlar əhsən əbdinizə. Var olun, təşəkkür edirik hər birinizə.
Yenikənd komandası həqiqətən həm böyük birərlik iki oyunun ikisi kuboklarda da çox gözəl oyun göstərirlər. Nələr var edəsiniz? Evet oğlanlar, kuboklar. Nasıl? Tebrik, tebrik. Qəbələ televiziyası olaraq böyük pirəlli komandasını təbrik edirik. Belə oyunların tez-tez təşkil olunmasını arzu edirik.